rayon və şəhər statistika idarəsi müvafiq rayonun şəhərin ərazisində statistika şöbəsində dövlət siyasətini və tənzimləməni həyata keçirən və ölkənin adiyyatı regionda sosial, iqtisadi, demografik və ekoloji vəziyyətlə bağlı rəsmi statistik məlumatları vahid metodoloji əsasında formalaşdıran statistika orqanıdır. Rayon və şəhər statistika idarəsi öz fəaliyyətində Azərbaycan Respublikasının qanunu, konstitusiyasının rəsmi statistika haqqında və dövlət qulluğu haqqında Azərbaycan Respublikasının qanunlarını, Azərbaycan Respublikasının statistika komitəsinin haqqında əsasnaməni, Azərbaycan Respublikası Prezidentinin fərman və sərəncamlarını, Nazirlər Kabinetinin sərəncam və qərarlarını, Dövlət Statistika Komitəsinin əmr və sərəncamlarını, şəhər və rayon statistika haqqında sərəncamları əsasnaməni rəhbər tutur. Statistika idarəsinin istiqamət fəaliyyəti statistik məlumatların vaxtında toplanmasını və onların rayonda baş verən sosial-iqtisadi proseslərə uyğunluğunu təmin edir. Demoqrafiya əhali artımının onun sosial-iqtisadi şəraitdən, təbii amillərdən asılılığını, miqrasiyanı, əhali sıxlığını və onun paylanmasını öyrənən elmdir. Əhalinin demoqrafiyası heç bir zaman tarixi dövrlərdə sabit qalmamış, hər zaman dəyişikliklərə məruz qalmışdır. Şəki rayonunun demoqrafik göstəricilərdə buna istisna deyildir. Şəki rayonunun əhalisi 1 yanvar 2019-cu il tarixə 186.500 nəfərdir. Ondan Turan və Kəlapıxan qəsəbəri ilə birlikdə 68.300 nəfər, kənd əhalisi isə 118.200 nəfərdir. Əhalinin 50% kişilər, 50% qadınlar təşkil edir. Əhalinin 36.6% şəhərdə, 63.4% isə kənddə yaşayır. Əhalinin sıxlığı 1 kvadrat kilometrə 77 nəfərdir. 2018-ci ildə rayonda 2379 doğum, 1254 ölüm halı, həmçinin 1113 nicah, 192 boşanma halı qeydə alınmışdır. Əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə 50 nicah və 38 nicah pozulması azalmışdır. 2018-ci ildə təbii artım 1125 nəfər olmuşdur ki, bu da ötən illə müqayisədə 74 nəfər azdır. Əhalinin siyahıya alınması mühüm dövlət tədbiridir. Bu proses BMT-nin tövsiyələrinə uyğun olaraq hər 10 ildən bir dünyanın bütün ölkələri aparır. Məlumat üçün bildirim ki, bu ilin oktyabr ayının 1-dən 10-una dək Azərbaycanda da siyahıya alma keçiriləcəkdir. Siyahıya alma ənənəvi olaraq sayıcılar tərəfindən onların fərdi qaydada sorğu etməklə həyata keçirilir. Əhalinin siyahılması ilə bağlı hazırlıq işlərinin görülməsi və onun keçirilməsi yekunlarının işlənməsi, nəticələrinin dərd edilərək yayılması Dövlət Statistika Komitəsinə həvalə edilib. Siyahıya almaya hazırlıqla bağlı rayon üzrə bir şəhər, 2 qəsəbə və 68 kənd inzibatı ərazi dairəsi üzrə nümayəndələr tərəfindən bir şəhər nömrəli forma, 2 kənd nömrəli forma və ona əlavə məlumatlar doldurularaq Şəhər Statistika İdarəsinə təqdim edilmişdir. Bunun əsasında Şəhər Statistika İdarəsi sxematik plan və xəritələr əsasında yaşayış məntəqələrinin, ərazilərinin siyahıya alma təlimatçı və sayıcı məntəqələrinin yerlərini və sayını müəyyən etmişdir. Rayonda 13 siyahıya alma, 124 təlimatçı və 622 sayıcı məntəqəsi yaradılmışdır. Siyahıya almanın məqsədi ölkədəki demoqrafik vəziyyəti, əhalinin sayını, yerləşməsini, əhalinin cinsi mənsubiyyətini, peşəsini, nikah vəziyyətini, təhsil səviyyəsini, milli tərkini və digər əlamətləri haqqında geniş məlumat əldə etməkdir. Kənd təsərrüfatı ölkənin sosial, iqtisadi və siyasi probleminin həllində, xüsusən də regionlarda yaşayan insanların məşğulluğunda müstəsna rol oynayır. Şəki rayonu Respublikada ən iri və mühüm kənd təsərrüfatı rayonlarından biridir. Kənd təsərrüfatının əsasını Şəki rayonunda taxılçılıq, heyvandarlıq, tütünkülük və barmaqçılıq təşkil edir. 2018-ci ildə 68.294 hektar sahədən 225.866 ton dənli və dənli paxlarlar toplanmışdır ki, bu da əvvəlki ilə nisbətən 6.531 ton çoxdur. Bu il rayonda 3.550 ton qarğıdalı, 10.773 ton kartof, 21.079 ton tərəvəz, 2.313 ton bostan, 4.176 ton üzüm, 26.130 ton meyvə istehsal edilmişdir. Həmçinin 877 hektar sahədə üzüm tütün əkilmiş və həmin sahədən 2.977 ton quru tütün istehsal olunmuşdur ki, bu da əvvəlki illə müqayisədə 346 ton çoxdur. Yaş barama istehsalı əvvəlki illə müqayisədə 2.7 dəfə artaraq 48 tonla çatdırılmışdır.
2019-cu ilin məhsulu üçün 2018-ci ilin payızında 68677 hektar sahədə şum aparılmış, 68068 hektar sahədə taxıl səpilmişdir. 1 yanvar 2019-cu il tarixi rayonda iri buynuzlu malqaranın sayı 71130 başa, qoyun və keçilərin sayı 308659 başa, quşların sayı 281350 başa, arı ailələrin sayı isə 14120 baş olmuşdur. 2018-ci ildə rayon üzrə cəmi 10940.5 ton diri çəkili ət, 58973 ton süd, 472 ton yun istehsal olunmuşdur. Sənaye ölkə iqtisadiyyatının inkişaf etmiş sahələrindən biridir. Ölkə iqtisadiyyatında aparılan geniş miqyaslı, köklü islahatlar nəticəsində sənaye sahəsində də əhəmiyyətli nəticələr əldə olunmuşdur. Bütün bunlar sənayedə işgüzar fəallığının artmasına, kiçik sahibkarlığın inkişafına güclü təkan vermişdir. Şəki rayonunun sənayesi əsasən toxuculuq sənayesi, elektrik enerjisinin istehsalı və bölüşdürülməsi, kərpic istehsalı, qida istehsalı, siqaret istehsalı kimi sahələrdən ibarətdir. Hazırda rayonda 22 sənaye müəssisəsi fəaliyyət göstərir ki, bunlardan da 13 kiçik müəssisələrdir. 2018-ci ildə Şəki rayonunda sənaye sahəsində 45.127.800 manatlıq məhsul istehsal edilmişdir ki, bu da 2017-ci ildə müqayisədə 17.571.800 manat çoxdur. Sənaye sahəsində çalışan işçilərin orta sayı 1783 nəfər, onlara hesablanmış əmək haqqı fondu isə 5.304.2 manat olmuşdur ki, bu da 2017-ci ildə hesablanmış əmək haqqı fondundan 478.018 manat çoxdur. Dövlətin dəstəyi nəticəsində Şəki rayonunda da tikinti quraşdırma işləri geniş vüsət almışdır. Əvvəlki illərdə olduğu kimi 2018-ci ildə Şəki rayonu üzrə istehsal və qeyri-istehsal sahələrinin inkişafına bütün maliyyə mənbələri hesabına kifayət qədər investisiyalar yönəldilmişdir. 2018-ci ildə bütün maliyyə mənbələri hesabına iqtisadiyyatın inkişafına yönəldilən investisiyaların həcmi 111.654.000 manat olmuşdur ki, bu da əvvəlki illə müqayisədə 123.5% təşkil edir. İstifadə edilmiş investisiyanın 97.611.000 manatı və ya 87.4% dövlət mülkiyyətinin, 14.043.000 manatı isə və ya 12.6% qeyri dövlət mülkiyyətinin payına düşür. 2018-ci ildə əsas kapitala yönəldilmiş investisiyanın 92.4% və ya 103.149.000 manatı tikinti quraşdırma işlərinə sərf edilmişdir ki, bu da əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə 124.8% təşkil edir. Həmçinin 2018-ci ildə Şəki rayonu üzrə 31.613.000 manat dəyərində əsas fondlar istifadəyə verilmişdir ki, bunun da 17.568.000 manatı dövlət, 14.043.000 manat isə qeyri-dövlət mülkiyyətinin payına düşür. 2018-ci ildə tikinti təşkilatlarında çalışan işçilərin orta siyahı sayı 735 nəfər, onlara hesablanmış əmək haqqı fondu isə 2018-13.000 manat olmuşdur ki, bu da 2017-ci ilin müqayisədə 256.8.000 manat çoxdur. Ölkədə azad sahibkarlıq mühitinin formalaşması, Şəki rayonu ərazisində hüquqi şəxs yaratmadan ticarət fəaliyyəti ilə məşğul olan fərdi sahibkarların və hüquqi şəxslərin sayı durmadan artmaqda davam edir. Bu da istehlak mallarının tələbata uyğun qaydada əhali tərəfindən alınmasına köməklik göstərir. 2018-ci ildə Şəki rayonunda əmtəə dövriyyəsinin ümumi həcmi 418.359.000 manat olmuşdur. Əvvəlki ilin müvafiq dövrünə nisbətən əmtəə dövriyyəsinin həcmi müqayisəli qiymətlərlə 1.6% artmışdır. Əmtəə dövriyyəsinin, yəni satılmış malların 8.5% hüquqi şəxslər, 91.5% isə ticarətlə məşğul olan fərdi sahibkarlar tərəfindən realizə olunmuşdur. 2018-ci ildə orta hesabla rayonun ticarət obyektlərindən adam başına 2.194.8 manatlıq istehlak malları alınmışdır. 2018-ci ildə Şəki rayonunda 40 bələdiyyə fəaliyyət göstərmişdir. Rayonda fəaliyyət göstərən bələdiyyələrin 2018-ci ildə gəlirləri 1.636.000 manat olmuşdur. Bu isə keçən ilin müvafiq dövrlə müqayisədə 32.2% çoxdur. Bələdiyyə gəlirlərinin 287.6 manatı fiziki şəxslərdən torpaq vergisi, 87.7 manatı fiziki şəxslərdən əmlak vergisi, 176.6 manatı bələdiyyə əmlakının və torpağın icarəyə verilməsindən,
942.6 manat bələdiyyə əmlakının və torpaqların özəlləşdirilməsindən, 97.000 manatı dotasiya, 45.4.000 manatı isə digər gəlirlər hesabına daxil olmuşdur. Əmək bazarı tələb və təklifin qarşılaşdığı yerdir. Cəmiyyətin sosial, siyasi və iqtisadi həyatında vacib və planlı sahədir. Əmək bazarında iş qüvvəsinin dəyəri qiymətləndirilir, əməyin şəraiti, əmək haqqının kəmiyyəti müəyyənləşdirilir. 1 yanvar 2019-cu il tarixə Şəki rayonu üzrə muzlu işçilərin sayı 21.493 nəfər olmuşdur. Rayon üzrə bir işçiyə düşən orta aylıq nominal əmək haqqı 270 manat olmuşdur ki, bu da 2017-ci illə müqayisədə 9.6% çoxdur. 2018-ci ildə Şəki rayonunda 2135 yeni iş yeri açılmışdır ki, bunun da 318 iş yeri və ya 14.9% yerini aldırmış müəssisə və təşkilatların, 577 iş yeri və ya 27% mövcud müəssisə təşkilatların, 17 iş yeri və ya 0.8% fəaliyyəti bərpa edilmiş müəssisə və təşkilatların, 1223 iş yeri və ya 57.3% isə fiziki şəxslərin payına düşür. Azərbaycan Respublikası regionlarının inkişafı, ölkədə uğurla həyata keçirilən davamlı sosial-iqtisadi inkişaf strategiyasının mühüm tərkib hissəsidir. Qəbul edilmiş və uğurla həyata keçirilmiş dövlət proqramlarında nəzərdə tutulmuş vəzifələrin icrası ölkədə qeyri-neft sektorunun davamlı inkişafına, investisiya qoyuluşlarının artmasına, yeni müəssisələrin və iş yerlərinin açılmasına, nəticədə əhalinin məşğulluğunun artırılmasına və yoxsulluğun səviyyəsinin azaldılmasına imkan vermişdir. Regionların sosial-iqtisadi inkişaf dövlət proqramı yerinə yetirilməsi istiqamətində də nəzərdə tutulan işlərin hamısı Şəki rayonunda uğurla yerinə yetirilmişdir.